belseydi de, G8'di değil mi? Leytenant Türk belseydisi. Baş leytenant. Baş leytenant. Aha. Adrut'tan herkese salamlar olsun. Buradan Masazır'da yaşayan 4 nömrəli məktəbin şagirdi Müqəyyə Balıya çox sağ ol deyirəm, məktubunu aldıq. Çox şad olduq. Öpürük basırıq bağrımıza. Allah sizləri var eləsin. Sağ olun. Dalğalandı Qarabağda bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordu. Xocalıda öldürülən hər can üçün hesab sordu. Baxın, görün 30 ildə neçə oğul şəhid oldu. Cənnətdədir onlar bugün, şəhidlik ən uca addır. Deyin Polat Həşimova, Qarabağ artıq azaddır. Döyüşçüləri tribun önündən keçir. Parad heyətinə Qarabağ ordenli polkovnik Talih Məşədiyev başçılıq edir. Böyük qürur ilə deyə bilərik ki, Füzuli bizimdir, Cəbrayıl bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Mənim üçün öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir.